sonsulu uroloqiyanın e, aktual məsələlərindəndir. Niyə aktualdır? E, birincisi, araşdırmalar göstərib ki, evli cütlüklərin iç 1 ildə 15%-nin e, övladı olunur. Bu böyük bir rəqəmdir və köhnə bir araşdırmadır. Bəlkə yeni araşdırmalarda bu rəqəmlər daha da artacaq. İkinci sözlükdə bizim coğrafiyada e, çox stress yaradan bir faktordur, xüsusilə ailə və ailə axınları tərəfindən e, bu cəhətdən aktualdır səbəblərinə gəlincə səbəblərinin öncə ümumiyyətlə e, sonsuzluq dedikdə e, kişi sonsuzluğu və qadın sonsuzluğu olaraq ayrılır. Burada da ən çox yenə yaşadığımız problemlərdən, daha çox verilən suallardan biridir. Ən çox kim günahkardır? Burada da yenə araşdırmalar göstərir ki, e, cütlüklərin hər ikisi e, məsuldurlar bu sonsuzluqda. Mən xüsusilə e, 60-70% hallarda həm kişi, həm qadın tərəfdə problem aşkar olunur. Yəni e, sadəcə qadında, sadəcə kişidə problemin çıxması, digər tərəfdə problem çıxmaması durumu çox az, yəni e, digərinə görə az rast gəlinən bir durumdur. Sonsuz e, look problemi yaşayan cütlüklər mütləq hər ikisi, e, kişi uroloqa, qadın ginekoloqa müraciət etməlidir. Səbəblərinə gəldiyinsə çox səbəblər var, çox danışılıb. Siqaret, piylənmə, e, oturax həyat tərzi, malikonsel hormonal problemlər, genetik problemlər və uşaqlıq yaşlarda keçirilmiş xaya cərrahiyyələri, xaya infeksiyaları, cinsi yolla keçən infeksiyalar, travmalar. Bunlar haqqında geniş-yeniş danışılıb. Əslində sonsuzluq haqqında ə, daha çox ə, son zamanlar ortaya çıxan bir konsepsiya var ki, çox yaxşı bir yanaşmadır əslində. Yəni sonsuzluğa bir ə, övlad olmama problemindən ziyadə daha çox bir sağlamlıq problemi kimi baxılmalıdır. Yəni bir kişidə əgər sperm ə, funksiyalarında, göstəricilərində bir problem varsa, sonsuzluk problemi yaşayırsa, bu ümumi vücudunda, ümumi sağlamlığında olan bir problem. Demek ki onun yaşantısında bir problem var. Ya gıdalanmasında ev düzgünlük var, ya hayat terzinde, ya herhangi bir bir sağlık problemi var. Yani, kısacası artık sonsuzluğa, sperm parametrelerinde olan problemlere sadece onu, o aileye bir evlat bahşedemek gibi değil de, ümumi sağlık problemini yaklaştırma yönünde bir müalicə yönü seçilir və bu müalicə eyni zamanda həm xəstənin ümumi sağlamlıq problemlərini ortadan qaldırmış olur, həm sonsuzluq problemini ortadan qaldırmış olur. Məncə qısaça bu şəkildə kifayət edər. Yenə suallarınız olarsa yaza bilərsiniz.